Səvəmlər dostlar. Hər birinizi xoş gördük. Yenidən sizlərlə mən Sadiq Şamilov fizika müəllimiyəm. Artıq bir-birimizi tanıyırıq biraz da olsa. Ə ilk öncə nə deyim? Şagirdlərlə söhbət videomuzun 3-cü hissəsidir bu. Yanlış xatırlamıramsa, bundan əvvəl 2 video paylaşılıb, sizinlə belə fikirlərimi bölüşdüyüm və söhbət elədiyimiz düzlük kanalda bundan əvvəl videolar paylaşıldı. Elə dünən və ondan əvvəlki gün və bir 6 gün əvvəl videolar paylaşıldı. Orda mövzu izahları, impuls enerjini paylaşdım. Və dünən ondan əvvəlki gün isə 17 dekabrda Edu Company təhsil şirkətinin mövzu sınağı üzrə 3-cü mövzu sınağını keçirtdi, blok imtahanını keçirtdi. Onun həllərini 10-cu və 11-ci siniflərin sınaq suallarının həllini paylaşdım sizlərlə düşünürəm ki artıq yavaş-yavaş sınaq suallarını işləməyə, sınaq imtahanları işləməyə başlamaq yaxşı olar çünki buraxılışa az qalıb. Fizikadan və digər fənlərdən də düşünürəm ki, mövzular artıq yetərə qədər. Ona görə belə-belə sınaqları işləyərək özünüzü yormadan yavaş-yavaş nə bilmədiyinizi əvvəlki mövzulardan ortaya çıxarda bilərsiniz ki, kanala da girib o sınaq suallarını görə bilərsiniz. Nəsə mövzumuz o deyil. Sadəcə yəni kiçik xatırlatmadır. Yəni orada zətn girəndə görəcəksiniz. Zətn sınaqlardan qarşı şol sınaqları işləyəcəksiniz. Hə belə videodan baxdınız, nə də ki belə getdir canlı işlədiniz. Yəni dəstək xarakterlidir yəni hamısı. Bu gün nədən danışmaq istəyirəm sizlərə mən əziz dostlar? Fikrimdə nə var? İndi mən mənim bu söhbətlərim spontan olur yə bir sxema olur zehnimdə. Amma danışdıqca ağlıma gələn digər fikirlər də təsir etdiyinə görə, yəni konkret bir plan və proqram cızmıram artıq. Yəni sözü ana mətləbi çatdırmağa çalışıram sizə. Bu gün isə vaxt itirmədən nəyə keçmək istəyirəm. Şahidlərdə gördüyüm bir məsələ var. Emosional duyğu dəyişimləri. Yəni duyğularının, hisslərin ə tez-tez dəyişmələrin görürük ki, bu dərsə olan maraq kimdə diqqətləndirilə, qiymətləndirilə bilər. Məsələn, şagird var ki, ilin əvvəlində, avqust-sentyabr aylarında çox həvəsli olur. Dekabr ayında isə artıq dekabr nə qalıb ki, yəni bir neçə gün sonra yeni il bayramıdır. Mən düşünürəm ki, yenilə özəldə bir əlavə bir tövsiyə videom olacaq sizlərə bu söhbət videomuzun başqa bir etapını mən sizlə paylaşacağam. Biraz daha kəskin fikirlər bölüşmək istəyəcəm. İnşallah ki, izləyirsiniz və qiymət verirsiniz. Eee, nədir bu marağın və diqqətin? İndi buna motivasiya deyirlər də, indi kəsirdir elə deyilmi? Şagirdin motivasiyası azalıb. Bu çox maraqlı bir eksperiment də əslində. Avqust, sentyabr aylarında, oktyabr aylarında hətta yaxşı başlayan bir şagird, hansı ki, onunla bağlı ümidlər məslədiyim bir şagird dekabr ayında baxırsan ki, yox artıq dərsləri ıı, dərsləri deməyək də, məsələn, mən öz fənnimi deyə bilərəm, o biri fənlərində soruşuram deyirlər. Deyil, ya da müəllimlərlə soruşduğum zaman deyirlər. Baxırsan ki, yox, nəsə o biri fənlərdə və ya mənim fənnim olan fizikadan axşamalar yavaş-yavaş başlayır. Soruşduğum zaman isə bir məna ilə fikr bundan ibarət. Bir az dərində təbii ki, getsəm Iı, marağım yoxdur müəllim, motivasiyam yoxdur. Niyə bilə soruşursam, cavablar yoxdur və də cavab verilən cavablar bir-birini tutmur. Məsələn, səthi soruşanda uşaqdan ki, niyə həvəsin yoxdur? désə, deyir müəllim, bilmirəm, düzələcək. Amma biraz dərininə gedirsən, başlayırlar ıı, şagirdlərimiz nələri sadalamağa? Çatdırmıram, yoruluram, vaxt problemim var özümü yaxşı hiss etmirəm, tələsirəm, diqqətsizlik eləyirəm, səhflərim çox çıxır və bu da mənə həvəsdən salır. Sınaq imtahanlarına gedirəm, balım aşağı çıxır. Bu mənə həvəsdən salır və sər və elə axır, yəni müxtəlif təbii ki, şagirdlərdə bu özün başqa cür təzahür edir. Mənim saydığım bu sadaladığım siyahıya daxil olmayan minlərlə də səbəb ola bilər, çünki insaniq nəticədə insanların da duyğuları eyni köklü olmaya bilər. Ancaq mən şagirdlərə nə demək istəyərdim. Eee, bildiyiniz kimi buraxılış imtahanı mart ayında olacaq, məzunlar üçün aprel ayında olacaq. İyun ayında, iyul ayında isə birinci və ikinci şans blok imtahanları keçiriləcək. Bundan sonra bu 2024 tədris ilində dediyimiz maraton sona çatmış olacaq, əziz və dəyərli dostlar. Bir müddətlik duyğularınızı kənara qoysanız çox yaxşı olar ə bunu tam ciddi deyirəm. Bilirəm çətindir. Bilirəm ki hər həqiqətən daxildən qaynayan bir neçə proses ola bilər. Bunlar depressiya ola bilər, kədər ola bilər, özgüvənsizlik ola bilər. Buna özgüvənə də bağlı danışacağam elə indiyə də növbəti videolarda. Ancaq həqiqətən bunlar toplanır, kompleks bir halda təqdim olunur sizə. Tamam, bu sterfənən qalba, nisterfənən və sərvə ilə artıq hər səbəb nədirsə. Lütfən bunları iyun axına qədər bir kənara qoyun. Həqiqətən bir müddət robot kimi dərslərə fokuslansanız, motivasiyanız artacaq. Nə necə baş verir proses? Hər hansısa bir səbəbdən ötürü bir fən axsayanda, digər fən yaxşı olduğunuzu zənn edirsiniz. Və İmtahanlarda iştirak edərkən həmin o axsayan fənnin balının aşağı çıxması sizin depressiyanızın üstünə daha da əlavə bir depressiyaya gətirib çıxarır. Çünki baxırsınız ki, total bal aşağı çıxır. Məsələn, biologiyadan tutaq ki, 28 düz qazanda, fizikadan 15 düz olanda 15 düz, 28 dənə düzü kölgədə qoyur. Niyə? Çədər daha qalıcıdır. Nəinki xoşbəxtlik. 28 düz bir anda sizi xoşbəxt edə bilər. Amma amma 15 düz fizikanın gətirdiyi neqativlik daha çox sizi üstələyəcək. Bu da kədər silsiləsi, yəni domino effekti kimi kədərlisinizsə, zətn başqa problemləri varsa, başqa duyğulu təəssüratlarınız varsa, bu onu daha da tətkiləcəyə iki və o biri fənlərə yavaş-yavaş sirayət etməyə başlayacaq ki, bu da heç arzu olunan bir şey deyil deyə düşünürəm mən. Çünki məsələlərin mahiyyəti zətn get-get ortuya çıxır ki, sənin hansı fənnən yaxşısan, hansı fənnən əksikliklərin var. Bu zətn yolda bəlli olur və zətn müəllimlər də bunu düzəltmək üçün var. Aydın oldummu? Müəllim öyrətməklə bərabər problemlərinizi düzəltməlidir sənin zətam problem sentyabr oktyabr ayın üzə çıxmır ki, nə keçmisən kələsən. Bundan əvvəlki bir döyəmən demişdim də, riyaziyyat çıxır 28, fizika çıxır 14. O da belə olub ki, demişdim, xatırlayırsınızsa ki, bundan fəxr eləməyin, buna güvənməyin. Dekabr, yanvar ayın gözlə. Onda biləcəksən nə ədir. Baxın, demişdim, və bu da avtomatik kədər silsiləsi gətirir. Və təbii ki, daxildə baş verən, daxildə qaynayan mənfi duyğular sizin nəyin ki dərslərinizə, yuxu rejiminizə, mental psixi durumunuza, ondan sonra adın qoyduğumuz motivasiyasızlığa gətirib çıxardacaq. Gəlin də sual qoyaq. Motivasiya nədir? Motivasiya həvəs disiplinsiz şəkildə baxın bizə çatdırılır. O YouTube-da baxdığınız o motivasiya videolarına gətirən aldanmayın. Ə, qoyurlar bir nəfər əzəlləri bir nəfəri ya da ki o transformation videoları var, belə çevrilmə. Arıxdır, idmana başlayır, daha sonra birdən belə çox iri bir kadr qoyurlar. Arxa fonda səslənmiş beyinə təsir edən, xoşbəxtlik hormonunu tətikləyən musiqilər, rep və ya başqa nəsə. Həmçinin və orada eləyərsən, ayağa qalx, heç vaxt təslim olma ə nə servə ilə xətir tipli, sən bazaracaqsan tipli mesaj yazılır orada. Bir nəfər də səsi qəşəng olan dublyajçı ya da yəni elə ingilis dilində baxırsınızsa, nə bilim, hansı dildə baxırsınızsa, həmin o səsi qəşəng olan həmin o şəxsin də dediyi söz, baxdığınız video, əzəli bir nəfər fikir verirsəniz, ən çox idmançılar qoyulur burada, idman videoları qoyulur burada. Bir mesaj verilməyəcək, dur və hərəkətə keç bu gözəldir də. E, amma bu videonun verilmiş olduğu dırnağına deyim qaz, e, o video qutarandan sonra desən eşş. Sabah başlayaram, sabah başlayım. O sabahlar gedir 40 ilə çıxır. Mənim özüm də yəni elədi, yəni 1000 də nə iş demişəm, sabah başlayaram. Artıq yəni necə yəni, neçə keçib üstünə heç yaxın durmamış. Bu deməli bu qalıcı bir şey deyil də. Bəs yaxşı, mən bunu necə yarada bilərəm? Necə özündə tapa bilərəm? Mənə ə, ən çox və ya deyim, xoş gələn sözlərdən biri Atatürkün məsələn bu barədə dediyi bir söz, Mustafa Kemal Atatürkün dediyi bir söz var ki, damarlarında möhtəz olduğun güc, damarlarında axan ə, asil qanda mövcuddur. Bu maraqlı bir konsepsiyadır əslində. Həvəsi yaratmaq üçün birinci sual qoymalısan ki, mən niyə həvəs yaratmalıyam? Bəlkə həqiqətən həvəssiz olmalısan, bəlkə həqiqətən sən bu şeyi etmək istəmirsən. Birinci bu sual var ta ki bu bu əslində universitetə qəbul üçün də keçərlidir bir şeydir. Sən niyə universitetə oxumaq istəyirsən ki? Elə deyilmi? Yahut universitetə hazırlıq prosesində niyə yüksək bal toplamaq istəyirsən ki? Bax bu suallara bir məntiqi cavab tapa bilsəniz, probleməslər həll olur öz özlüyündən. Bunu da şifahi etməməyə məsləhət görürəm. Bir vərəq götürürsüz və yaz. 1. Niyə universitetə oxumaq istəyirsən? 2. Universitet oxumaq istəyirsənsə, yaxşı universitet məxəbbət oxumaq istəyirsən, yoxsa adi bir sıradan bir universitet də sənin işini görərmə. Üç yüksək bal arzuluyursanmı? Arzuluyursansə, niyə? Bu niyələrə bir kağız üstündə məntikli qərar tapa bilsən, sən özündə o motivasiyasızlıq dediyin, yəni həvəs yaratmaqlar, hansı ki, deyirsən, o həvəssizəm. O həvəs əslində ordan ortaya çıxışın okeydir. Vsü. Artıq hər şey həll oldu. Mən bu bu mantiqi səbəblərə görə bunu etsəm, yüksək bal toplayacağam. Məsələn, gəlin eləyək. Sən Bakı Dövlətə moxmaq istəyirsən, sən yoxsa Gəncə Dövlətə moxmaq mə istəyirsən? Mən hə, Bakı Dövlətə moxmaq istəyirəm. Hə, tamam, niyyətlərə cavab tapdın. İstədiyin ixtisas ordadır, tamam ordadır. Sən Bakıda yaşayırsan, aha, oranın şərtləri daha yaxşıdır. Tamam, OK. Yəni aşağı yoxla universitetlərdakı müəllimlər də bəllidir. Yəni hər şey bəlli də əslində. Elə deyilmi? Yəni bəlkə də imkanın olsa MIT-yə gedərsən, heç Bakı Dövlətə qalmazsan. Düzdürmü? Məsəl üçün, daha sonra bunun məsələn məntiqli səbəblər tapdın. Sonra cavabla axtarmağızsən. Sən niyə 100 bal toplamaq istəyirsən? Birinci yüksək bal sənə nəyə deyirsən? Şagird var ki, onun üçün 300 bal çox yüksək baldır. Şagird var ki, onun üçün 650 bal yüksək baldır. Birinci bu meyar dəyiqləşməlidir. Bunlar dəyiqləşir. Sən təəkid etdin ki, 600+ bal toplamağünsan, niyə? tələblər bəllidir. Ola bilərsən üçün 1 istədiyin ixtisasın keçid balı budur. Tamam, yazdın. Daha sonra 600+ balla daxil olmaq səni xoşbəxt istədə biləcəkmi? Tamam, etdirəcək. Nəyə pisdir ki bunun? Yazdın. Daha sonra sən bu balla daxil olsan təqaüd alma şansın var universitetdə. Var. Bir tərəfdən maddi bir dəstəyin gəlir. Qəşəng. Bu da yazdın. Daha sonra bununla məsələn və vəsait və, və illə xərçəyə Ya dəiş bununla heç bir nə şey yazmadan deyirsən ki, mən bunu istəyirəm. Niyə sualla vermədən istəyə bilərsiz? Nə var ki burda? Ürəyiniz istəyə bilər bunu sizin. Elə danışıqlanğada bu deyil, ürəyimiz istəyən şeylə eləmir. Bunlar belə yazandan sonra yaxud belə şifahi eləməyin çünki unutulur. Məşhur söz var da, söz uçur, yazı qalır. Aydındırmı? Yəni bunu belə eləyəndən sonra artıq məncə o niyə suallarının cavabı zənciri varı şəkildə bir vərəqdə Sizin əlinizin qabağında durur, gözünüzün qabağında durur üzr istəyirəm. Əli hal dedim, gözünüzün qabağında durur. Məsən baxırsan ki, mən buna görə ə, yaha çox çalışmalıyam. Yaxşı, yüksək bal yığmaq üçün nə etməliyəm? Çox çalışmalıyam. E, çox çalışmaqla bağlı danışmışdıq. Məruz qalmaq o fənninə, disiplin yaratmaq. Soru oturub sual verirsən ki, disiplini necə yaratmalıyam mən? Hə, artıq ordu işin arxa fonu başlaya bilərmi? Disiplini yaratmaq üçün də başlayırsınız ki, saatlara bölməyə, günlərə bölməyə. Hər gün zəif olan fənninə daha çox fokuslanıb, güclü olan fənnini də təkrarlatmalısan. Bizdə çox yanlış bir yanaşma var. Biz məsələn, mən işin içindəyəm də. Şahid fizikadan zəifdir. Tarixdən güclüdür, məsəl üçün. Bax, dəhlizsiz fənləri deyirəm götürüb uşağı fizikadan hazırlığa qoyurlar. Ki zəyfi düzəlsinlər. Belə baxanda məntiqli səslənir. Amma tarixdən güclüdür də hə, bu. Bunu tarixdən qoy hazırlığa və ya nəsə məşğuliyyət ödəsin. Güclü fənnini daha da güclülədir. Zəifləndə bir yol fikirləşək. O zəyfi də ən azından orta eləyək. Əgər bu uşaq fizika yönümlü olmayacaqsa. Ki zaten tarixə marağı olan dostlarımızın da e, fiziyaya marağı olmur. Bu videonu bir tarixçi bəlkə düz deyirəm bilmirəm. Bəlkə də mpedagoji görən izleyir, yaxud marağa gələr izleyir. Amma yenə yəni, əsasən yenə yəni fizika və digər təbiət elmləri ilə maraqlı dostlarla bir əhatəmiz var da bizim. Yəni bir tarixçiyə inanmıram fizika çox maraqlı gələr. Gələr də populyar fizika maraqlı gələr, bəlkə akademik gəlməz. Üçün sıxıcı olar bilirəm, onun üçün təbii dir. Amma yenə də məsələn yaxşı gəl müqayisə eləyək kimyanı daha yaxın olsun fizikaya. Kimyası güclüdür də hə, bu uşağın. Yaxşıdır. Oğlundan daha çox məşğul ol, qoy güclü kim, yaxşı kimya olsun, güclü. E, Fizikianı bir tərəf nəsə eləyək, bir yol fikirləşək tapaq. Yəni mə burada bir yan çox yanlışa düşülür. Zəyfi düzəltməyə çalışırıq. Əlimizdə olan yaxşını gücləndirmək istəmirik. Bu da başqa bir maraqlı bir konsepsiyadır əslində. Əlqərz. Əlqərz indiki reallıqla, indiki sistemlə ıı, belə bir şey deyim ki, Yəni disiplini yaratdıq ki, bundan danışmışdıq, təkrarsızlıq olmasın. Hər gün məruz qalmalısan demişdim o fənnə. E, yaza bilirsən yaz, oxuya bilirsən oxu. Heç birinə gücün çatmır. Aç videonu, izlə. İzləməyə səvrin çatmır. Taq qulaqçığı, qulaq as. Qulaq məruz qal. Necəsilə beynim buna məruz qalsın. Çünki əvvəldə sadaladığım duyğu dəyişimləri tələtümləri, adın depressiya, kədər, həvəssizlik, özgüvənsizlik, məndə alınmayacaq, və s. elə axır. Bu tiplərin, bu tip problemlərin əslində kökündə nə var? Niyə suallarına məntiqi bir cavab tapılmayıb? Sən sadəcə robot kimi hazırlığa gəlir və gəlirsən. Düşünmürsən ki, mən nə edirəm? Mənim bu hazırlıqda, bu ortamda, bu müəllimlə nə işim var? Həqiqətən. Baxın, mən ıı, belə bir qırağa çıxma eləyib, mən zavotda işləyirdim. Elektrik avadanlıqlarının istehsal etdilən zavotda işləyirdim. Bir gün nahar yeməy fasiləsində işçilərlə bir yerdə biz ıı, orada belə bir istehsalat zavodudur. İstehsalat da bilirsiniz, ağırdır. Orda fəhlə heyəti var, işçi heyəti var, mühəndis heyəti var, rəhbər heyət var, alqaraş Biz işçi heyəti ilə, yəni istehsalatda olan işləyən işçi heyəti ilə, həm montajçı ilə, silinqerlə, dəmircilə gedib nahar yeməyi yeyirdik də. Mən o da mühəndis e, vəzifəsində işləyirdim. Bunun çox əvvəl olubdu. Bir gün bir anlıq e, mən nahar yeməyi fəaliyyətində nəyin fərqi nə vardı? Ba niyə bunu çox belə vurğuladım? Belə yemək yeyərkən bir anlıq baxdım ətrafıma sanki belə bir zaman durdu mənim üçün. O filmlərdə olur elə. Belə sanki belə hamı dayandı, mən qaldım. Və başladım özümə bu sualı verməyə ki, "Qardaş, mən nə edirəm? Mənim nə işim var burada? Mən niyə bu yeməyi yiyirəm? Ətrafdakı yoldaşlar niyə tələsir yemək yeməyə? Onu səbəbi bilirdim, niyə tələsir deyəcəm sizə." Donugələb bu videom mövzusuz, biraz viray dəqiqəsi uzun ola bilər. Yenə haqqınızı halal eləyin. Axıra kimi izləsəniz nə gözəl, izləməsəniz də ən azındansa lazım olan yeri götürəndən sonra söndürərsiniz. Biraz uzun ola bilər. Çünki artıq 18 dəqiqə keçib. Amma birincisi əsas şeydən danışmışıq mən artıq. Məncə lazım olan şeylədə toxunmuşuq, toxunacaqdır. Yəni mən yemək yeməyə dayandırdım və sanki mənim üçün zaman durdu. Mən fikirləşməyə başladım ki, mən nəyə niyirəm? Bu burada mənim yaşım var. Mən nə edirəm? Bax, yemək yeməyimi bitirdim, gedib neyəcəm? Bu yoldaşda niyə tələsik yemək yeyir? Hara qaçırıq? Hara gedirik? Mən niyə tələsirəm? Mən niyə o nahar fasiləsində zənglə vurulurdu? Zənglə, məsələn, niyə niyə qaçırıq? Tamam, ey, bunların sonra mən cavabını deyəcəyəm indi. Yəni bir fikir verisinizsə, mən nə edirəm sualı verildim, verdim. Təbii ki, ondan sonra indi başqa indi işlədim, bundan sonra ayrıldım, nəsin? Yenə də bax mar maraqlı bir dərsləndir. Ə e, Mən bunu deyirəm. O problem görsən ha özündəki getmir də nəsə. Nəsə fizikalım birdə səndə. Ya da ki əvvəl alınırdı. İndi axıyırsan. Bir özə sual ver ki mən nə edirəm? Mənim bu hazırlıqda, bu məşğələdə, bu müəllimlə, bu şagirdlərla, bu dostlarla, bu yoldaşlarla nə işim var? Mən niyə burdayam? Niyə burdayam sualına həqiqətən daxili bir cavab tapsan, ufən səndə patlayış verəcək. Çünki sən fərqində olacaqsan. Hmm. Bu sözü bəkdə dəyişmisiz. Türk dilində farkındalık əvvəllər elə mən bu sözü işlətmisdim. Fərqində. Bax görürsüz yenə eyni yerə gəlib çıxırıq. Fərqində olmadan test yazırıq. Fərqində olmadan məşğəriyə gedirik fərqində olmadan müəllimin dediklərinə eləməyə çalışırıq çuda alınmır ha eləməyə çalışırıq. Anlamadan, bilmədən, duymadan nəsə eləməyə çalışırıq. Xo bu nədir? Mən, mənə çatmır bu. Çünki mən çox yaxşı xatırlıyıram öz abituriyent illərimi. Nə etdiyimi bir yerdən sonra bilirdim. Nə ilə məl olduğumu bilirdim. Niyə çalışmalı olduğumu bilirdim. Ona görə də depressiyaya düşdüyü zamanlar maksimum çəkirdi bir neçə saat yaxud bir neçə gün. Da indiki şagirdlərdə kimi ayın çəkmirdi. Yəni mən buna niyə toxunuram? Deməli ciddi məsələdir də bu. Mən şagird görürəm ki, birinci gün əladır, deyirsən, gülürsən, qəşəng cavablar verir. 3-cü gün, bir üç beş hazırlığında, 3-cü gün gəlir məşğəliyə yoxdu kefi. Yəni alt dodağı yer süpürür, üst dodağı inciyib qaşın bir aşağı da bir yuxarı və baxı bizdə də bir öz belə əsəbi gəzmək. Qız oğlan fərqləmirik bizdə. Agressiv olurlar. A, nə olub? Məllə Meşnə, ədə nə olub? Qadan qalım dedi mənim Mürəyyəm partda da axı. Nol Məllə Meşnə, Məllə Meşnə sınaq verirsən, yazır 10 dənə, düz 15 dənə düz çıxa çıxmaya. Çox asan şeylər. Səf məsələ həll oldu. Biraz da qanı qaraldı. Hamının keyfi pis getdi yerə. Mən demirəm, ey, ilin 365 günü ha ha hi eləyək. Elə, belə yanından belə səmaliyi çəkək gülümsəyən bir maskanı taxıb gələcək. Yox, demək ki, səndə başqa bir problem də ola bilər. Nə bilim, yuyub e, yatıb qalarsan, gecə-gec yatarsan, yuxun olar, problemin olar. Nəsə bir başqa insansan, abituriyent, abiturində biz eləmişik robot. Xeyr, e, sənin insansan, bunun danışmışdıq. Amma tay bir gün, iki gün çəksində bu da ayının çəkməsində. Məndə şagirdlər var da hər dərsdə mən yoruldum uşun əməkdən ki, Qadağan alın, sənin nə dərdin var? Niyə oxumursan? Niyə çalışmırsan? Bəhər şərait var axı. Tay, əyani e, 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 hazırlığa gəlirsən, onlayn video material göndərirəm, PDF göndərirəm, burada yazırsan, orada qeyd götürürsən, evə gedirsən WhatsApp-dan səsle, Telegram qrupunda nə biləmi 1000 dənə vasıta nəyini edək? Ki sən düzələsən. A, deməli, bir yerdən sonra həmin dostumuzun özü düzəlmək istəmir o niyələrə bəlkədə başqa cavablar verib artıq fərqində deyil. Ha görürsən? Yenə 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 fərqində olmaq. Yenə fərqində olmaq. Niyələrə cavab verib bəlkədə şey alınmayacaq mərdəşlənmə, 200-500 bal da bəsdir. Həmin ya da ki valideynlər təkid eləyir də gedib-gələcəyim bir yerə daxil oluram, diplom verərəm. Nə bilim, çıxar gedər. Məsələn, mənim dayım ola elə deyir həmişə. Oturub söhbət edirik dan yəni, diplom alın verməyə dəşlərəm. Mənim başqa planlarım var. Respekt, hörmətlər. İşində ol. Gözəl. Yenə yəni, o bilir. Hə, sən bilmirsən axı. Sən bu videoya bu, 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 bu videonu izlədin. Bu video söndü, bitti, getdi. Mən nə burda əbədi danışası deyəm. Nəsən əbədi qalası deyirsən burda? Başqa şeydən lap danışdıq. Lap bu video uzun 4 saat. Bu 4 saatin sonunda bitti də artıq axı evvel. Ar Düzdür? Nə götürdün? Nəyin fərqində oldun? Və xahiş edirəm həqiqətən izləyən dostlarımız varsa, əvvəlciklərdə və indinə də rəydə əgər bu 3-cü videodur artıq sizinlə paylaşılır. Dəyişən nəsə varsa 100 xahiş edirəm artıq dərəcədə rəy -də bölümündə bildirin. Yəni görək həqiqətən toxuna bilərik, fərqində ola bilərik. Mesaj yazırsan ki, əziz şagird, gözəl dost, bunu necə edək düzəldək? Məlim bilmirəm düzəllər falan, kəsdirib atıra kişi, həyat sənin həyatındır. Tamam da, mən də bilirəm, çıxaq da bu TikTok videolarından ki, universitet boş bir yerdir, ha, həyat sənin öz əlindədir, nə bilim, arzularının dalınca qaç. Sənə zaten kim deyir ki, arzularının dalından qaçma? Bu euforiyanı məndə bir yerə qoya bilərik də, bir, bir yerə. Sən zaten universitetə arzuladığın üçün gedirsən də, valideynlərin də arzu edir. Başa düşürəm. Bəzən valideynlərimizin də yanlış yanaşmaları olur. Yə, mən zətn valideynlərlə hər zaman mən bu söhbətlər aparıram ki, şagirdin üstünə bu barədə çox getməyin, orada çox getməyin, bunu beləməyin, onu beləməyin. İndi bir tərəf valideynlərlə dil tapırıq da, onda şagird qalır da qıraqda. Mən istəmirəm axı siz pis olasınız, üzüləsiniz, sonra səhv qərarlar verəsiniz və bunun altında bir ömür sən çəkərsən. Yəni yaşaya biləcəyin xoşbəxtlikləri varkən sən bunu yaşaya bilməyəsən, nəyə qurban verəsən? Təməli, təməli düzəldə biləcəyin haldə özünün düzəldə bilmədiyin və həqiqətən içərisi boş olan depressiya. Depressiyalar var. O hələ yaşınız irəliləsin, düşəcəksiniz. Aynla, illə çıxa bilməyəcəksiniz. O başqa heç ona kimsə söz deyə bilər, yox. Elə hala düşə bilərsiniz ki, Allah eləməsin, psixoloq xidmətinə gedərsiniz nə qədər müddət? nə cisseyams. O başqa heç görə ona mən söz deyirəm və mənim üçün sənin depressiyaya düşməyin önəmli olmasaydı mən indi burada bu videonu çəkməzdim saatda örlüşdik 12 dəqiqə. Doğrudur, gəlin səmimi olaq. Yəni mən mən burada ekstra bir belə münəzzimlik eləmirəm, nə psixoloqluq eləmirəm. Bölüşürəm və analizlərimi istəyirəm. Bir addım daha yaxın olmaq istəyirəm ki, bunu həll edək fərqində olmaq məsələsinə gəlib çatdıq, fikir verdinizsə. Baxın, bu çox dəiqiqətən əsas məsələdir. Məsələn, mənim tanıdığım və çox hörmət etdiyim, hörmət bəslədiyim bir valideyim var, hancı ki, Azərbaycandan Kanada yaşayırlar, uzaq Amerika əllərində yaşayırlar. Məsələn, mən həmin valideyinin, həmin qadının öz övladı üçün etdiyi şeyləri sadalasam, hətta yəni, də bir çox valideyn oturur burada fikirləşər ki, mən uşaq üçün nə eləmişəm. Baxın biz burdayıq. Küçüyə çıxıb biraz möhkəm səslə qışqırsaq, ən azı bir tanışımız bizə hay verəcək. Adam Amerikada da okean var yerdə. İqlim fərqi var, qurşaq fərqi var. O orada tək başına övladı üçün verdiyi mücadiləni tükələr demiş və ya mübarizəni uğradığını təsir üçün mən saysam, bəlkə də mən yalan vararam, həmin şəxs alqışlayarsınız. Niyəli o baldığını onu və övladı da onun qarşılığını verməyə çalışır? Niyə? Fərqindədir və yaşı da azdır həmin o övladının. 7-ci, 8-ci 8-ci sinifdir. Baxın 8-ci sinif fizika dərsləri keçirik və yenə biz söhbət eləmək fürsətimiz olur bəzən mən baxıram yani o şagirdə məşəllə yani. Qəlib bir diyarda sıfırdan nələrə qadir olmaq lazımdı sözünü məndən soruşsalar mən həmin şəxsi deyərəm. Aydındırmı? Yəni yəqin ki, yəni mən bir ömürdə yəni hörmət bəsləyəcəm. Çünki nə deyirəm, sadalasam dodaq uxuqlayır. Hansı şərtlər daxilində Amerika kimi bir yerdə nələr edilir, nələr etməyə çalışır və bu adam milyonçu deyil. Ayda 100 min dollarlarla qazanmır. Standart sıradandır. Var olmağa çalışır və övladım var eləyir. Təhsilinə, hətta özü Berkleyə hazırlaşır. Kalkulus imtahanları verir, riyazi analiz imtahanları verir. Özü buradan inkişaf verir, övlad buradan inkişaf edir və bu qədər çətinliyin arasında sən durub istiyi yerdən Azərbaycanda evinlə hazırlığın arası bir astanovkadır. Gəlirsən, ay yatdım qaldım. Ay özümü yaxşı hiss eləmirəm. Ay bu gün başım ağrıyır. Müəllim söz verirəm düzələcək. Mənim bir şagirdim var, bir ay mənə söz verir. Bu 3-cü gün düzələcək. Paraxlışıb tanında qalıb 2 çay. Gəlin dərinə gedək. Düzəlməsə nə olacaq? Bilmirəm. Balaz gəlsən nə olacaq? Bunu məncə videonu burada dayandırıb bir fikirləşsə davam edəyərsən. Mən gözləyərəm. Əsas səni düzləyə bilirsənmi? Ə, əsas sən fərqindəsən, nə elə deyirəm. Lağlağı eləmək çox rahatdır, deyib gülmək çox rahatdır. Demirəm ki, deyib gülməyin. Ümumiylə, yəni yetəki siz mənim bu videolarıma baxanda deyib gülüb lağlağı eləyəsiniz. Həqiqətən mən bunu istəyirəm. Niyə? O qədər böyüyəndən sonra, həyat atlandanandan sonra o qədər ağlayacaqsınız ki. O qədər dizlərinizi qucaqlayıb Ayda mən nə edim deyəcəksiniz ki? Təbii ki, Allah sizi bu durumlara salmasa, bunlar həyatın içində olan şeylərdir. Yəni bunu fiziki də deyə bilərsiniz, maddi də deyə bilərsiniz, mənəvi də deyə bilərsiniz. Yəni həyatdır da, hər zaman qalxməyəcəksən ki. İllah ki bir yerdə dayanacaqsan, illah bir yerdə duracaqsan. Məsələn, mənim dediyim o Amerikadakı o valideyn, US-dəki e, xanım onun verdiyi çabanı yenə deyirəm baxın niyə çünki mənə təsir eləyib həqiqətən məndə bəzi fikirlərimin dəyişməsinə təsir eləyib çünki yəni soruşuram da yəni uşaqdan dərs keçəndə soruşuram ki nə yevrədir vəziyyət sadalıyır. Wow. sadalıyır və bu arada da fizika öyrənir bu arada nə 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 sonra valideynin nəyinə deyindir iş güc bütün analiz dərsi o data analitika o yolda bu burdan, o ordan, o alam deyir bir-birinə. Sən də burada avtobusla minib, hazırlığa gəlib, təzədən başqa bir hazırlığa getməyi və onun təpşirliyini yazmağıdirsən ki, mən vaxtım yoxdur. Hələ-hələ bəzi şagirdlər əgər məktəblərə getmirsə. Onda adam həqiqətən bəzən e, bu cümlələri belə danışdığına peşman olur ki, görmən kimə nə sözlər danışmışam. Bilirsiniz də, sözün israfı qədər adamı yoran bir şey yoxdur. Sözün israfı həqiqətən pisdir. Hələ-hələ mənim kimi həssas emosional müəllimlər üçün. Yəni sən danışırsan bir şagirdə həqiqətən onda bir işıq görürsən. Mənə görə hamı da işıq görürəm. Mənə görə zəyif şagird anlayışı yoxdur. Sən sadəcə mühiti düzgün eləməlisən, inkişafı üçün yol açmalısan. Nəisə də endi lap olsun zəyif şagird, yüzlü şagird mənim üçün yoxdur. Mən tanınan yanlar tanıyır. E, yəni ən zəyif qruplar, məsələn, kursda belə, nə nə, mən onlardan əl çəkmirəm sonuna qədər gedək. E, çünki gedilməlidir. Ta sən əl çək, mən əl çəkinmə. Bə, bə? Bəs nə oldu bəs? Bəs nə oldu? Güclü şagird ta, tamam da indi özü çalışan şagirdlə işləmək indi başa düşüləndir də. Bəs bu zəyif, bəs bu həvəsi olmayan, bəs bu kədər də ol uşaqların əlinə kim tutacaq? Məndə tutulmayım daha tamam. Sən tut da on da. Ona görə müəllimliyi sadəcə əlində markerlə lövhədə nəsə yazmaq deyil. Müəllimliyi şagirdlə bil yerdə nəsə yazmaqdır. Onun duyğularına hörmət eləməkdir. Onun özünə hörmət eləməkdir. Mən hörmət edirəm hər birinizə. Dərs dediyim, dəstəmədiyim bu videonu izləyən, izləməyən hər birinizə. Çünki bilirəm şərtləriniz elə deyil. O demişdim ya videolarımın birində ki, ən asan iş məsləhət verməkdir. Ən asan iş məsləhət verməkdir. Ona görə mən görürsüz çox da belə məsləhət gönülmür danışuram. Analiz xarakterli danışıram ki, sən buradan özünə pay çıxarda biləsən. Hə, çıxartmırsan da canına sağ olsun, əla. Deməli düş və də üstə. Bəllə səndə yoxdur. Super. Başqa bir videoda bəki sənlə üstə düşən nəsə mən bir şey dedim. Aha. Yəni belə Bunlardan danışmaq istədim. İradə, əzm məsələsində çalışın ki, kumirləriniz olsun. Ətrafınızda ola bilər bu şəxslər və ya tarixi şəxslər ola bilər. İradə, əzm bir ideolojiya və bürünün bir nəyəsə xidmət etmək çox əzildir həqiqətən. Məsələn, mənim xidmət etdiyim şeyə görürsünüz. Nəyəsə ali bir məqsədə özünü adamaq indi mənim başqa da bir xidmət sayəsində mən özümə seçmişəm öz zehnimdə mənəvi dir bu zəhrində var. Onca mən bilirəm. Heç kim mən bölüşmürəm. Mən bilirəm ki, nəsizdə başqa da fizikadan da üstün bir şey var. Mən ona xidmət edirəm. Mən ona bürünmüşəm. Odur mənim bəqədə fizikadan sonra yorulmağa qoymayan bir şey. Bəqədə fizikadan əvvəl bilmirəm. Mən iş, bunda qırayım. Mən bütün qruplara ikidən iki ik iki dərs gələndə mən bu sözü deyirəm deyirəm ki, yəni e, məni bir fizika müəllimi kimi görmədə. Yəni mən fizikadan vara. Mən bununla varam. Bunu al, yeriyə başa bir şey qalır. Onu dalsam mən yoxam. Və salam. Aydındırmadım məistirə. Nəsə bir yol səs də ididən. Baxın, belə deyəndə deyirlər ki, biz uşağıq, bizim yaşımız azdır, xeyr əzizim. İndidən bu toxumları səp. İmkan ver düzərsən də. Sən özündə lağlağı toxumları əksən lağlağı insan olacaqsan, bayağı insan olacaqsan. Axı həyat bayağı ola biləcək qədər elə uzun yaşamır axı. Ona görə lütfən içinizdəki bu depressiyanı bir vərəqə yazın, səbəblərini yazın. Bunun əgər varsa mənim nömrəmi də qeyd eləyirəm, rəydə yazın. Bunları həll etməyə çalışaq. Bir köməyim dəyərsə, düşlər demiş, nə mutlu bana. Və bu arada əziz yoldaşlar, Mən bir şeyi diqqətinizə çatdıracağam sizin. Buqa da izləmisinizsə, sizə xoşbəxtliklər. Həqiqətən minnətdaram bəyəninizə. Amma dediyim kimi, rəylərdə lütfən yenə fikirlərinizi bildirin. Videonu bəyənməsəniz və ya bəyənsəniz, ya da nə olsun, nə olmasın və ya sizə təsir olurmu, olmurmu? Bunları gəlin deyin ki, müzakirə eləyək. Hə. Nəsə artıq 34-cü dəqiqəyə keçirik. Çox vaxtınızı aldım, üzrlü sayın həqiqətən. Yordumsa sizi nə qeyd edirəcəyim videonun sonunda daha bura qədər gəlmişikdə mən bu YouTube kanalının eyni adlı Telegram qrupunu açmışam. Onu rəy bölməsinə və açıqlama bölməsinə e, sabitləyəcəm. E, burada indi belə hər saat dialoq eləmək şansımız olmur da. E, rəyləri görə bilmədiyim anlar olur. Gərək mən bura girən rəylərə daxil olan belə elə Telegram qrup açmışam. Bu eyni YouTube adındadır elə Fizika vadisi, bu qaranlıq və puslu vadinin sisli dumanlı fizika vadisində biz işıq lazımdır da bizə. Əgər istəsəniz, həqiqətən ürəyinizdən keçsə, qoşulun o qrupa, Telegram kanalımıza. Orda daha da yaxın söhbətlər eləyəyik, daha da tez-tez müzakirələr eləyəyik. Mən videoların linkini zaten kanala göndəriyim. Oradan sizə PDF-ləri göndərim və saytları göndərim, sınaqları göndərim, həm kitabları göndərim. Suallarınız olsa ora yazın. Həll edə bildiyim miqdardakı sualları həllliyim ora göndərim. Daha sıx formatda dəstəkləşək. Əgər istəyirsinizsə. Yəni istəmir də bilərsiniz. Bu sizin öz səsinizdir. Unutmayın, azadlıq istədiyiniz hər şeyi etmək deyil. Azadlıq istəmədiyiniz şeyi etməməkdir. Yəni mən kanala linkin qoyacam. Bəyənə üstə bir sən. Yox, elə belə yaxşıdır. Belə super, tamam. Qoşulmayacaqsan üstə əla. Yəni mən nəyə görə bunu açdım? Fikirləşdim ki, daha sıx kontakt ola bilərik və gələcəkdə bəlkə elə dostlar qurul, dostluqlar qurula bilər ki, bəlkə elə münasibətlər qurula bilər ki, birlikdə nə səs eləyə bilərik. Məsələn, tanımadığımız şagirdlərlə görüşə bilərik. Başqa birinin bir problemi olar, orada yazar. Nə bilim, fizika sualları işləyərik, əylənərik, bəzən kədərlənərik bir yerdə, bəzən bir yerdə depressiyaya düşərik. Təzən bir yerdə də xoşbəxt olarıq. Fərdi inkişaf eləməkdənsə gəlin kollektiv bir yerdə inkişaf eləyək də. Mən də sizlə bərabər inkişaf edeyim. Və ən xoşuma gələn nüans da nədir? İllər sonra bu videoları oturub baxmaq. Təsəvvür edirsiniz, bu videonu izləyən 1-11-ci sinif şagirdi aradan 6 il sonra təzən açır bu videoya baxır və maraqlı bir şey olur. Məncə maraqlı bir konsepsiya kimdə qalacaq bu tarixdə? Allah utandırmasın. İnşallah ki başqa bir problem olmasın. Mən də çalışacağam ki ömrüm vəfa etdiyi müddətcə, yəni burada sizlərlə olum və dəstəkləşək, axıra kimi dəstəkləşək. Dəyiyim kimi məsələ fizika məsələsindən çıxır artıq bir yerdə. Məsələ bizim məsələmizə çevrilir. İnkişaf məsələsinə çevrilir. Kollektiv məsaliyə çevrilir. Mən yəni ona görə kanal yaratdım ki, bu fizika ad dəyişə biləndə, ad fizika valideyisə qoymuşuq. Hə tamam el mərebətlər bilirəm çox gülməyin. Am adı dəyişək qoyaq, hə, başqa bir şey, nə bilim, x nəsə. Aməni bir ad altında birləşək, bir çatı altında toplanaq. Yəni bilmə olmaz gələcəyə nə olacağını, elə deyilmi? Amə yenə yəni, deyirəm birləşmək də bilərik, şeylər yəni, ancaq belə videolarda qala bilərik. Yəni fikir verirsiniz də mən bütün videolarda bunu vurğulayıram. Səsimi siz eləyin. Səsimi eləməyi bacarın, səsimi eləməyi öyrənin ki, nəticələrində də özünüz su arasınız, başqalarının günahlandırmıyasınız. Belə əziz dostlar, artıq uzandı video, üzrlü sayın. Təkrər dinlədiyiniz üçün, izlədiyiniz üçün mən minnətdaram. Dədim ki, o Telegram kanalının rəy və açıqlama, videonun altdakı açıqlama qismində qoyacağam. İstəsən keçid eləyərsən. Növbəti videonun materialını artıq zeyimdə plan qurmuşam, sizinlə danışa-danışa biraz başqa tərəflərə, biraz kəskin ə, tənqidi bir video olacaq yəqin ki, növbətilər bitdi bundan sonra 4-cü və ya 5-ci bilmirəm. Amma düşünürəm ki, hələ ş yaxşı gedirik, pis getmirik. Lütfən, dəyərlərinizə sərsiyənməyin, mən bilib. Yəni bilm ki, doğru medirəm, yanlış medirəm. Bunu ancaq siz təyin edə bilərsiniz. Özünüzdə yaxşı davranın. Hər dəfə bunu deyirəm, özünüzə yaxşı davranın. Baxın, yox ha, özünüzə yaxşı davranın. Ona sözü yaxşı baxmalısınız. Kim özün pis baxmaq istəyər ki? Hə. Mən ümidvaram, ümid edirəm ki, ümid etmək istəyirəm ki, inanmaq istəyirəm sizdə ki, yaxşı olacaq hər şey və ən azından nələr isə dəyişdirə biləcəyik. Özünüzə yaxşı baxın, minnətdaram, Allah amanında. Qismət olsa görüşəcəyik.